Gör nə deyirəm. Bu qızla bir dənə duet oxumuş sənə qızla. Adı nədir onun? Bu Zirədi, Qaladı, Hövsandı. Bu yana Türkan. Türkan, ay sağ ol. Mən söyləyirəm onu vurasan. Hayana. Bu yana. Onu vur. Gör nə deyirəm. Vur onu iki dənə qardaş. Birləşək əl-ələ tutaq, duet oxuyaq. Partlama bir dənə duet. Ala toylar, maşma. Ana deyənə. Biz də alınmaz, sən oğlan, mən oğlan. Türkanla indi oxuyuram, baxma. Ala nə olsun, duetdir də. Ala bu Agün Namik yadındadır. Agün Namik. Ala bu bir oğlan, bir qız. Patlatdı. Ay, Nigar Cəmal, Eldar, Evrovizi. Biri oğlan, ay, son. Biri qız. Biz də bu özünüz. Elnur Samir oxudu. Elnur Samir. Biri... O kim oxuyaq? Ala oğlan, biri oğlan. Ala yox, hələ şey yox. Niyə yox ala? Biz də bizə gəlib ağlama. Mahnı fikirləşmişəm. Ala yox, mən dedim səndə başqa ideya olar, bu batmadı başıma. Gə belə eləyəşirik. Gə bir dənə Şəmlin məclisini yola verək. Ha, görək bu neynəmsən, neynəməmsən. Bunu üşürlə başaram. Davamını fikirləşərik. Dur gedək stüdyoya, dur boşuna. Ana sən mənə qulaq as. Gör nə deyirəm? Sən niyə pis fikirləşirsən? Şirin bir dənə gedək Şəmlin məclisinə yola verək. Görək sən neynirsən, neynəmirsən? Demirəm ki, uzaqlaşaq. Mən deyirəm ki, bu bir dənə iki qardaş söhbət oxuyaq. Bura partladaq. Gözlərim qamaşır. O bel kəmərindən vale oluram yar. Şən nəğmələrindən baldan da şirinsən. Xoş kəlmələrindən sən də mənə eylə öz eşqini elan. Baldan da şirinsən, xoş kəlmələrindən sən də mənə eylə öz eşqini elan. Canan, canan. Mənəm canan, eşq oduna yanan aşiq. Mənəm aşiq, ey sərvi xuraman. Canan, mənəm canan, eşq oduna yanan aşiq. Mənəm aşiq, ey sevgili canan. Bülbüllər oxuyar gülçün çəmən üçün, mən də oxuyaram ey yar sənin üçün. Bülbüllər oxuyar gülçün çəmən üçün, mən də oxuyaram ey yar sənin üçün. Aşiq, mənəm aşiq, ey sərvi xuraman. Canan, mənəm canan, eşq oduna yanan aşiq. Mənəm aşiq, ey sərvi xuraman. Canan, mənəm canan, eşq oduna yanan. Tərlan, bir dənə saxla. Tərlan, saxla, saxla. Belə mahnı oxumurlar, belə duet oxumurlar. Sən elə atın Razborkaya gəlmişsən, nə bilim, mənə. Nozlu qamcəli oxu da. Mənəm canan, eşq oduna yana. Ana nə nazlı, mən sənin üçün nəyim ala? Belə oxumurlar, amma yaxşıdır. Yox, yox, bax, mən sənin üçün türkən zaman mən sənin anı nazlı eləyim. Mən sənə bir az göz süzdürərəm, dodağımı çişləyərəm, yola belə eləyir. Ala, bir az belə hərəkətdən eləyərəm. Mən sənin dərdindən ölmürəm, ey sən mənə göz gezdirəsən, dodağımı çişləyəsən. Enerji alamıram da, başa düşdün onu. Ala, nə enerji ala, mən sənin üçün akkumulyatoram, mən çotcikam, nəyim ala? Yaxşıdır, əybi yox. Ala yaxşıdır öyrə, mənim baxışa bayaqdan sözləri açmır məni. Çıx bara bir dənə, çıx bara. Gəl, gəl, əla alır. Keç, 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 qoxma, qoxma. Bayaq, əmi səni vurmur. Gəl, əmi, gəl bura. Bir dənə deyən, ala, Pərviz. Onunla kim oxumuşuq, Şirin? Murad, mənə nəsə çatmadı, ala. Yo, yo, yo. Əla çıxır. Yo, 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 Pərviz, mənə çatmadı, ala, canan. Mən canan, ama, ala, ala, mən... Şirin, çay içəndə danışdıq ki, duet belə olur. Ala, maraqlı çıxır. Başa düşdüm, Murad. Bir dənə deyən, sən mənim cananlığımı görmürsən. Ya kimi sənin tipindən düşən, maşından düşən görmürsən, ala. Ayıb da, ala, sənin üçün, ala, mən canan, ama, ala. Şirin, oxuduq, yoluna qoyduq, pul uzadı danışmışsan, yaxşı, qəşək. Ala, mən pul uzadı maraqlandırmır, mənim adım maraqlandırır. Ala, mən soxum buna, ala, qoymayım da, ala, mən qırım. Ala, canan! Canan! Mənəm canan. Eşq oduna yana, yandım hocam Pərviz, mən yandım. Çox sağ ol. Nə olub, ala, nə qoymuşsan üstünə, ha? Dedin oxuyaq, dedim oxuyaq. Bərəkallah, Pərviz. Hə, bərəkallah, günün olsun. Mənə deyir, canan. Hə. Amma mən səninlə, mən səninlə görüşəcəyəm. Sən bundan canansan, çox. Canan, ha? Hə, canan. Mən səninlə görüşəcəyəm. Ürəyin harda istəyirdi, 24 saat açın bir tərəf. Ala, apdik. Eksələt, telefon bu söndür, zaryatkon gedər. Geçtin. Mən səninlə görüşəcəyəm. Ürəyin harda istəyir. Sən məni yandırdın, yandırdın Pərviz.